sevgilisi ilə Azərbaycana gələn və el sevgilisi tərəfindən qətlə yetirilən Qazaxıstan vətəndaşı Atsunbaya və Aygun Almaz qızının cənazəsi vətəninə göndərilib. Baku WS xəbər verir ki, cinayət işinin açılmasında Xoşqədəm Hidayət qızının müəllifi və aparıcısı olduğu Səni Axtarıram proqramının böyük rolu olub. Aygulun cənazəsini Qazaxıstandan gəlmiş qardaşı aparıb. Cənazənin yola salınmasında Xoşqədəm Hidayət qızı şəxsən iştirak edib. Gənc qadının sevgilisi tərəfindən xaincəsinə öldürülməsindən çox təsirlənən aparıcı baş verənlərdən mənəvi sarsıntı keçirdiyini bildirib. Gəldi və getdi Aygul. Dəlicəsinə sevdi. Sevdiyi uğrunda məsafələr qət etdi. İnandı və elə inandığı sevdiyi bətnindəki körpəsinin atası tərəfindən amansızca qətlə yetirildi. Bəzən sevmək, inanmaq bu qədər dəhşətli sonluqla bitirmiş. Bir az öncə Qazaxıstandan sevdiyi oğlan tərəfindən Bakıya gətirilən və elə onun tərəfindən qətlə yetirilən 11 yaşlı qız anası Aygulun tabutu vətəninə yola salındı. Qeyd edək ki, bir neçə gün əvvəl Qazaxıstanda yaşayan şəxslər Xəzər televiziyasına müraciət edərək ailə üzvləri 1985-ci il təvəllüdlü Atsunbaya və Aygul Almaz qızının mayda Bakıya gəldiyini, daha sonra ondan xəbər ala bilmədiklərini bildiriblər. Bu məsələ ötən həftənin cümə günü telekanalda Xoşqədəm Hidayət qızının aparıcısı olduğu verilişdə işıqlandırılıb və qızı Azərbaycana gətirən sevgilisi Oğuz rayon sakini 1989-cu il təvəllüdlü Yusifov yolçu Adışırın oğlu verilişə dəvət olunub. Veriliş efirə gedəndən sonra yolçu Yusifov polis dairəsinə çağırılıb və ondan Qazaxıstanlı qızla bağlı ifadə alınıb. Bu zaman gənc oğlan özünü polis idarəsinin pəncərəsindən ataraq intihar edib. O, hadisə yerində keçinib. Aparılan təxirəsalınmaz əməliyyat tədbirləri nəticəsində Qazaxıstanlı qızın yolçu Yusifov tərəfindən öldürüldüyü təsdiqlənib və hamiləliyin 4-cü ayında olan Aygul Atsunbayevanın meyti Pirşağı qəsəbəsində, Qamışlıq sahəsində tapılıb. Faktla bağlı cinayət açılıb, araşdırmalar davam etdirilir. Məsələyə şəxsən Daxili İşlər Naziri Ramil Usubov nəzarət edir.